Hər vaxtınız xeyir olsun. Eyni suallara müxtəlif cavablar. Bir tərəfdə həqiqət və haqq, digər tərəfdə riya, yalan, böhtan və s. Mən Prezident İlham Əliyev və Ermənistanın başnaziri Nikol Paşinyanın Ria Novosti-yə müsahibəsini nəzərdə tutan bu sözləri, bu cümlələri işlədərkən və həmin müsahibədən maraqlı məqamları, maraqlı suallara, maraqlı cavabları təqdim edəcəyi. Studiyamızda isə Fariz İsmailzadə, ADA Universitetinin prorektorudur. Fariz mənim, xoş gördük. Mən təklif edirəm, əvvəlcə o müsahibənin maraqlı məqamlarını xatırlayaq. İlk olaraq başlayaq, əlbəttə ki, Prezident İlham Əliyevin üçüncü suala cavabından. Orada söhbət baza prinsiplərinə bağlıydı. O suala Prezidentimizin cavabını izləyək, daha sonra müzakirələrimizi davam etdirərik. Что касается базовых принципов, там все четко прописано. Предполагается освобождение оккупированных азербайджанских районов в поэтапном плане. На первом этапе это юго-восточная часть оккупированных территорий, 5 районов. На втором этапе это территории, которые расположены между Нагорным Карабахом и Арменией, Лачинский и Кельбеджерский район. Открытие всех коммуникаций, и в том числе коммуникации, которые расположены и в других частях на армяно-азербайджанской границе, возврат беженцев и вынужденных переселенцев в места их изначального проживания, что предполагает возврат азербайджанских беженцев и на территорию Шуши и других районов бывшей Нагорно-Карабахской автономной области, и переговоры по выработке окончательного статуса Нагорного Карабаха, которые должны быть согласованы сторонами. Вот в принципе, если говорить коротко, вот это базовые принципы, которым Азербайджан всегда выражал уважение, и мы их разрабатывали. База принципов bağlı suala prezidentimizin cevabı idi. Və xatırladım ki, biz baza prinsipləri söz birləşməsini ilk dəfə, daha doğrusu bundan əvvəl biz bəyanat qəbul etdilər üçlü görüşdə Xarici İşlər Nazirliyi və həmin görüşdən sonra 4 addım istiqamət müəyyənləşdirmişdi. Orada artıq baza prinsipləri ifadəsi var idi. Prezidentin bu cavabını, yəni o baza prinsiplərini bir daha xatırlatmasını və Ermənistanın danışıqlar masasına oturtdurulmasını şərh edərsiniz. Bilirsiniz ki, son 2 ildə Ermənistanda hakimiyyət dəyişikliyi baş verəndən sonra Ermənistanın yeni rəhbərliyi və onun başnaziri Nikol Paşinyan indiyə qədər ATƏT-in Minsk qrupu tərəfindən təklif edilmiş, razılaşdırılmış bazı prinsiplərdən uzaq durmaq istəyib və beləliklə danışıqlar prosesini, danışıqlar formatını dəyişmək istəyib. Çünki bu bazı prinsipləri əslində Azərbaycana sərf edən bir deməli, sənəddir. Orada göstərilir ki, Dağlıq Qarabağ konflikti deməli, mərhələli şəkildə həll olunmalıdır. İlk öncə ətraf rayonlar 5 plus üstəgəl 2 rayonlar azad olunmalıdır. Kommunikasiya xətləri, nəqliyyat xətləri bərpa olunmalıdır. Azərbaycanın məcburi köçkünləri öz yerlərinə, evlərinə qayıtmalıdır. Və yalnız bundan sonra dağlıq, keçmiş Dağlıq Qarabağın o deyək, bölgəsi üzərində hər hansı bir deyək ki, ya referendum, ya başqa bir yolla onun statusu müəyyənləşdirilə bilər Azərbaycanın ərazi bütövlüyü çərçivəsində. Yəni, bu baza prinsipləri 2009-cu ildə ATƏT-in Minsk qrupu tərəfindən təklif olunub, tərəflər hər iki tərəf onu müzakirə edib, qəbul edib, amma son 2 ildə biz görürük ki, Nikol Paşinyan bunlardan uzaq durmaq istəyib, bunlardan imtina edib və formata yeni tələblər qoyub, yeni 7 tələb ortaya qoyub. Beləliklə, biz əslində Moskvada Xarici İşlər Nazirləri tərəfindən o atəşkəs sənədi hazırlananda baza prinsiplərə istinad onu göstərir ki, Ermənistan həmin prinsiplərə qayıtmalı olmalıdır. Prinsipiallıqdan uzaq Ermənistanın baş naziri Nikol Paşinyan bu suala necə cavab verib, onu birazdan biləcək. Ну, эти принципы общеизвестны. Это право на самоопределение народов, не использование силы или угроза использования силы и территориальная целостность. Вопрос в том, как эти принципы интерпретируются сторонами, потому что в ходе переговорного процесса оказалось, что разные стороны по-разному интерпретируют эти принципы. И сейчас мы имеем ситуацию, где один из этих очень важных
принципов уже нарушена. Я уже сказал, что есть важный принцип не использования силы или угрозы силы для решения Нагорно-Карабахской проблемы. Fikir verdiniz, Paşinyan siyasi pozasını dəyişib artıq, yəni yerində də rahat deyil və baza prinsiplərini onunla məcburən artıq, məcbur qalıb o məsələlərə münasibət bildirir. İstəyərdim onun da, belə deyək, açıqlamasına münasibət bildirək qısaca. Ümumiyyətlə, Paşinyan, yəni Ermənistanın rəhbəri beynəlxalq media ilə danışanda çox özünü əsəbi formada, çox belə, deyək, bəzən bəzi məqamlarda heç özünü kontrol özünə nəzarət etmir. Yəni o formada söhbət edir. Həm ingilis dilində, həm rus dilində çox ciddi nöqsanlara yol verir. Yəni kommunikasiya problemləri var və bunu internet məkanında da çox aktiv müzakirə edirlər. Və hətta Ermənistanın özündə də tövsiyə edirlər ki, Nikol Paşinyan heç ingilis dilində, rus dilində daha danışmasın. Yalnız tərcüməsi vasitəsilə danışsın. Bu, yəni bir reallıqdır. Xüsusilə də bizim prezidentlə birbaşa hansısa bir müzakirədə, birbaşa forumda olanda bu fərq səviyyəsi çox aydın şəkildə hiss olunur. Bu Münxendə də hiss olunmuşdu, bu dünənki verilişdə də hiss olundu, bu MDB-nin samitlərində də hiss olunur. Və əsasən, belə deyək də, dünənləri həmin verilişdə, çıxışında aparıcının sualını düzgün başa düşməyib, tamamilə başqa bir məsələyə cavab verməli oldu. Yəni, aparıcı ondan Ermənistanın hansı kompromislərə, hansı saziş üçün addımlar atması barədə sual verdi. Amma o isə Kazan samitinə qayıtdı və qeyri-müəyyən bir cavab verdi. Burada mən deyə bilərəm ki, Ermənistan rəhbərliyində bir çaşqınlıq hiss olunur, olan mövqeyində çaşqınlıq hiss olunur və çox yaxşı haldır ki, ATƏT-in Minsk qrupu və beynəlxalq ictimaiyyət məhz yenidən baza prinsiplərə qayıdıb, bu ən ədalətli yol kimi bunu göstərir, yəni münaqişənin həlli üçün ən ədalətli yol kimi bunu göstərir və mən əminəm ki, Ermənistan da gec-tez bu həmin prinsiplərə qayıdıb onları qəbul etməyə məcbur olacaq. Məncə də Paşinyan yarımçıq jurnalistika ilə artıq yarımçıq siyasətçi diplomatlığını qarışdırıb bir amorf yeni bir sahə üzə çıxarmaq istəyir. Bu da təbii ki, uğursuzluqla nəticələnir. Mən növbəti kompromislərlə bağlı məsələyə gəlmək istəyirəm. Sual olduğu kimi oxuyacağam. Əgər kompromislər haqqında danışsaq, siz hansı kompromisə hazırsınız? Elə bir xətt varmı ki, siz heç bir halda onu keçməyəcəksiniz? Prezident İlham Əliyevin cavabını izləyək. Наша позиция всегда была очень конструктивной и последовательной. Она опиралась и на нормы международного права в плане реализации 4 резолюций Совбеза ООН, которые требовали немедленного, полного и безоговорочного вывода армянских сил с наших территорий. Наша позиция всегда основывалась на прагматичном подходе. И думаю, что те наработки, которые существуют на переговорном столе, они это четко показывают. Что касается красных линий, об этом мы заявляли очень четко, и сопредседатели Минской группы об этом хорошо знают. Ни при каких условиях территориальная целостность Азербайджана не может быть нарушена. Ни при каких условиях Азербайджан не даст согласия на независимость Нагорного Карабаха. Но одновременно наше предложение исходило из того, что в будущем на территории Нагорного Карабаха должны мирно жить и сосуществовать армянская община и азербайджанская община. Как это происходит, кстати, и в других населенных пунктах Азербайджана, и в том числе в Баку, где есть многотысячная армянская община, в России, в Грузии, в других странах, где армяне и азербайджанцы иной раз живут и работают в одном селе. Dəqiq və aydın hətta Paşinyanın belə başa düşəcəyi dildə bir cavab idi və mən qeyd etmək istəyirəm ki, 27 ildir biz səbr edərək göstərdik ki, biz sülhə də hazır olmuşuq, biz kompromisə də hazır olmuşuq, amma qarşı tərəfin artan təxribatları axırda Qarabağ Ermənistanır deməsi kasanı daşdırdı. Bəli. Münasibət bildirərsiniz mi? Ümumiyyətlə, Azərbaycanın Dağlı Qarabağ problemi ilə bağlı, münaqişəsi ilə bağlı mövqeyi həmişə aydın olub. Biz həmişə demişik ki, biz kompromislərə hazırıq, amma bu kompromislərin bir qırmızı xətti var. Yəni, biz Dağlı Qarabağ bölgəsinin müstəqil dövlət olmasına heç zaman imkan yaratmayacaq, heç vaxtımda razı olmarıq. Bunu cənab prezident də dünənki müsahibəsində çox aydın dedi. Biz hansısa bir muxtariyyət forması, hansısa bir yerli idarə etmə formasını nəzərdən keçirə bilərik.
O halda ki, ətraf rayonlar boşaldılsın, işğaldan azad olunsun və azərbaycanlı vətəndaşlar öz evlərinə qayıda bilsinlər. O halda Dağlıq Qarabağa hər hansı bir müxtəriyyət statusu verilə bilər. Bunun üçün dünyada müxtəlif nümunələr də var, praktikada var, yəni Alandala adaları var, digər müxtar vilayətlər var. Amma biz həmin bölgənin müstəqil dövlət kimi tanınmasına qəti razı ola bilmərik. Bu bizim qırmızı xəttimizdir və biz bunu həmişə aydın şəkildə demişik. Təəssüf ki, Ermənistan tərəfində hər zaman mövqe dəyişikliyi baş verir. Bir zaman ATƏT prinsiplərinə razı olurlar, bir zaman formatı dəyişmək istəyirlər və bu nəticədə gətirir, belə bir eskalasiyaya, yəni gərginliyə gətirib çıxarır. Aparıcı Dimitri Kiselyov bu sualda bir neçə dəfə təkrar etməli oldu ki, Paşinyanı axır ki, çatsın və cavab verməli olsun. O da belə bir ifadə işlətdi. Biz Azərbaycanın hazır olduğu proporsional kompromislərə hazırıq. Hansı proporsiyadan danışır işğalçı? Dinləyək. Да, конечно, есть такая черта, и это черта права на самоопределение народа Нагорного Карабаха. И всегда, всегда, во все времена, между прочим, Армения была готова на такой компромисс. И самая известная инициатива, это казанская инициатива, когда Армения была готова на конкретный компромисс. Но Азербайджан отказался подписывать эти соглашения, потому что Азербайджан не хотел и не хочет принять право на самоопределение народа Нагорного Карабаха, армян Нагорного Карабаха. Право на самоопределение Нагорного Карабаха – это для нас черта. Конечно, красная черта, за которой мы не можем перешагнуть. Простите, я уточню, о каком конкретно компромиссе вы говорите? Я сказал, что Армения была и готов к компромиссам. И вы спрашивали, есть ли черта, красная черта для армянской стороны, за которой мы не перешагнем. Я сказал, что да, это право на самоопределение народа Нагорного Карабаха. Просто о черте мы сказали, а о каком-то конкретном, то есть конкретно компромисс вы не хотели бы приводить примеры такого компромисса, я правильно понял? Ну, вы знаете, сейчас в Москве, в московском заявлении было оговорено, Bitmiş fikir ifadə edə bilməyən Paşinyanın bu fikirdə bitmədi. Biz artıq öyrənəcəyik istənilən o qırıq-qırıq fikirlərlə. Təbii ki, əgər siz yalanın tərəfindəsənsə, fikri də tam ifadə etmək mübtədasının xəbərini tapmaq çətin olur. Mən istəyərdim kompromis sualından yayınmağa çalışan Paşinyanın reydlər haqqında danışaq. Bəli, əslində bu Dmitri Kiselyovun bu sualına cavab verə bilmədi başnazir və bu bir daha göstərir ki, birincisi başnazirin kommunikasiya bacarıqları çox zəifdir. Yəni, bəlkə də rus dilində o sualı başa düşməyib. Ola bilər. Və yaxud başa düşübsə, konkret olaraq məlumatı yoxdur. Yəni, o Kazan danışıqlarına istinad elədi və keçmişdəki hansısa qeyri-müəyyən kompromislərə istinad elədi. Və Dmitri Kiselyov 3 dəfə ondan soruşdu ki, bəs hansı kompromislərdən söhbət gedir? Onu aydın deyə bilmədi. Yəni, Ermənistanın hansı kompromislərə hazır olduğunu göstərə bilmədi, konkret detallarla göstərə bilmədi və yalnız yəni bir argumenti onun var idi ki, erməni xalqı Dağlıq Qarabağda öz müqəddəratını təyin etməyə bacarmalıdır. Amma hansı formatda, hansı çərçivədə, muxtariyyət çərçivəsində, yoxsa hansı başqa formatda onu aydın deyə bilmədi. Və əslində burada da göstərirlər ki, erməni siyasətçiləri danışıq prosesindən nə qədər uzaqdırlar, nə qədər reallıqdan uzaqdırlar və konstruktiv deyillər. Yəni, bu ATƏT-in Minsk qrupu prosesində konstruktiv deyillər. Ola bilərmi ki, Paşinyan kompromisə getməyə qorxur və öz ölkəsində bunun böyük bir narazısılıqla qarşılaşacağından qorxur. Çünki, belə deyək, Ermənistana iqtisadi bir irəliləyiş verməyən, bir iqtisadi yenilər gətirə bilməyən adam, siyasi cəhətdən ucuzan adam artıq niyə hakimiyyəti qalmalıdır ki? Təbii, çox böyük təzyiqlər var, çünki onun həm sosial siyasəti, həm iqtisadi siyasəti
yəni belə deyək də iflasa uğrayıb və ən populist bir mövzusu var idi, Dağlıq Qarabağ mövzusu, hansı ki gedirdi, Şuşada rəqs edirdi, müxtəlif tədbirlər keçirirdi. İndi o da fiyaskoya uğrayıb və nəticədə onun artıq hakimiyyətdə qalıb-qalmamasını hamı müzakirə edir. Bunu Rusiya analitikləri də deyirlər. Və çox böyük təpki var eyni zamanda diaspora tərəfindən. Çünki diaspora bilirsiniz ki, çox milliyyətçi bir diasporadır. Çox əsəbi bir diasporadır və təbii ki, hərbi sahədə olan o deyək, məğlubiyyət indi diasporanı da qıcıqlandırıb və nəticədə Paşinyana çox böyük təzyiqlər var. Hətta Rusiya mediası da bundan öncəki müsahibələrdə qeyd etmişlər ki, Azərbaycan prezidenti hər kampaniyyətdə Paşinyanı üstələdi. Yəni nəinki haqlı olduğuna görə. Eyni zamanda burada söhbət natiqlik bacarığından gedir. Burada söhbət faktlarla danışmaqdan gedir, nitq ardıcılığından gedir, proseslərin ardıcılığından gedir. Ermənistan haqsızdır. Bir tərəfdən, digər tərəfdən haqq qazandıra bilməyəcək, daha çox biləcək potensialda olmayan bir başnazirə sahibdirlər. Bilirsiniz, o Münkində olan debatları biz izləyəndə, sonra MDB sammitində, Aşxabadda olan debatları, söhbəti müşahidə edəndə, biz görürdük ki, iki rəhbər arasında nə qədər fərq var. Yəni, bizim prezidentimiz tarixi faktlara əsaslanır, hüquqi bazaya əsaslanır, BMT-nin sənədlərinə əsaslanır, Kürəkçay müqaviləsindən Kars müqaviləsinə qədər misallar gətirir. Amma erməni lideri, erməni rəhbəri əsasən populist çıxışlar edir, bir növ özü-özünü hətta bəzən inkar edir. Misal üçün, təbiidir ki, dünyada tarixi faktlara arxalanaraq indiki beynəlxalq hüquqa zidd getmək olmaz. Amma o bəzən tarixi faktlarla hüquqi faktları səhv salır, bir-birinə zidd misallar gətirir. Bizim prezidentimizin Aşxabadda olan çıxışında və Nejdeni, faşist Nejdenin heykəlinin nümunəsinin gətirilməsi çox böyük bir zərbə oldu. Artıq biz görürük ki, Avropa ölkələrində, xüsusilə belə deyək də, o faşizmdən zərər çəkmiş ölkələrdə nə qədər Ermənistana qarşı mənfi indi münasibət yaranıb. Bu həmin heykələ görə. Rusiyanın özündə elə bu çox böyük bir xəbərə çevrildi, çoxlu müzakirə olundu. Və çox sevindirici haldır ki, bizim ölkə rəhbəri hər bir samitdə, hər bir müzakirədə belə zərbələr vura bilir erməni liderinə. Üstəlik belə bir şəraitdə, yəni uduzulan bir döyüşlərin fonunda Paşinyan sözdə arxaya çəkilməmək niyyətindədir, kompromisə getmək. Yəni, konkret olaraq kompromisin biz axı planını istədik, biz yəni qrafik istədik, cədvəl istədik, torpaqlarımızı nə vaxt işğaldan azad olunacaq. Bu halda biz artıq danışıqlara gedə bilərdik. Bu qrafikdə görmədiyi humanitar ateşkəs müddəti də artıq bitib. Bəli, bilirsiniz, onların indi mövqeyi odur ki, bu məsələni biraz uzatsınlar və maksimum dərəcədə hərbi məğlubiyyəti qabağına alsınlar. Amma təbii ki, reallıq da var, yəni yerdə olan reallıq var, hərbi zonada olan reallıq var. Azərbaycan əskəri, Azərbaycan ordusu qabağa getdikcə, onların danışıqlar masasında da mövqeyi zəifləyir. Artıq onlar görürsünüz, 2 il bundan qabaq deyirdilər, yeni müharibə, yeni torpaqlar alacaq. 2 il bundan qabaq deyirdilər ki, Qarabağ Ermənistandır. Amma artıq indi deyirlər ki, biz proporsional kompromislərə hazırıq, biz ateşkəs istəyirik. Yəni, ateşkəsi faktik olaraq bunlar yalvara-yalvara aldılar Moskvada. Yəni, belə bir mövqədə görür, hiss olunur ki, artıq onların da belə deyək, danışıqlar masasında olan mövqeyi çox zəifləyir. Söhbətimiz əsnasında belə bir xəbər də gəldi. Prezidentin köməkçisi Hikmət Acıyev Twitterdə bir paylaşım edib. Ermənistan Naxçıvanın Ordubad rayonuna raket hücumu edib. Bu Ermənistanın bütün yollarla münaqişənin coğrafiyasını genişləndirməyə çalışdığına dəlalət edir. Niyə bu coğrafiyanın genişlənməsi? Çünki Ordubad tərəfdə hələ olmamışdı, ilk oldu bugün. Görünür ki, doğrudan da Ermənistan bu coğrafiyanı, təxribatın coğrafiyasını genişləndirməyə doymur. Bəli, görürsünüz ki, ilk gündən onların provokasiyaları və addımları məhz ona yönəlib ki, bura üçüncü dövlətləri cəlb etsinlər. Yəni, ilk öncə onlar, deyək, Gəncəyə atəş açdılar, sonra Ermənistan ərazisindən, belə deyək, atəşlər davam elədi. Məqsəd o idi ki, Azərbaycan cavab versin və Ermənistan ərazisini artıq hücuma məruz qoyandan sonra artıq Rusiya və digər müttəfiqlər məsələyə qarışsınlar. Bu da artıq alınmadı, bunu da gördülər ki, alınmır. İndi Naxçıvana hücum eləməklə birbaşa Türkiyəni istəyirlər qıcıqlandırsınlar. Türkiyənin müəyyən öhdəlikləri var, Kars müqaviləsinə uyğun olaraq istəyirlər. Türkiyə cəlb olunsun, Türkiyə cəlb olunsa burada artıq həm Rusiya, həm NATO ölkələri cəlb olunur. Yəni, məqsəd odur ki, genişləndirsinlər, bir xaos yaratsınlar.
ve beləliklə öz məğlubiyyətinin qabağını alsınlar və yaxud öz məğlubiyyətini örtü bastır etsinlər. Bu demək olar mı ki, bu çapalamaqda olan Ermənistanın son təxribatçı fürsətlərindən biridir, yaxud sonuncusudur? Son deməzdim, çünki bu Ermənistan bilirsiniz ki, dünyada hətta terrorizmlə bağlı çox məşhur bir ölkədir. Mən onlardan həm terror hadisələri gözləyirəm, həm bizim kritik enerji infrastruktura hücumlar gözləyirəm. Vətəndaşlara qarşı artıq hücumlar var, amma bundan sonra da bu davam edə bilər. Yəni bilirsiniz, bu xalq, bu dövlət maksimum dərəcədə çalışır ki, Azərbaycana ziyan vursun və Azərbaycanı hər tərəfli hücum altında qoysun ki, həmin əraziləri əldən verməsin. Çox qəribədir. Ermənistan bugün əskər tapmır, yəni göndərməyə cəbhəyə, döyüşə qocaları göndərir. Digər tərəfdən yeni cəbhə açır orduya doğru. Yəni köhnə cəbhəyə əskər tapmırsan, amma yeni cəbhə açırsan. Əlbəttə ki, bu təxribatdan başqa bir şey yoxsa. Naxçıvana hücum mən belə onu qiymətləndirərdim ki, bu ənənəvi cəbhə deyil. Yəni ora əskər və tank göndərməyə gücü yoxdur. Təbii. Yalnız raketlər və ziyanvurma taktikası ilə yeni cəbhə açmaq istəyir. Mənə gəlir ki, bu elə Gəncəyə, Mingəçevirə eyni strategiyadır. Eyni strategiyadır. Orada baş tutmadı. Bəli. Burada siz dediyiniz kimi Türkiyənin aktivləşməsini bəlkə istəyirlər. Və Naxçıvanın təzyiqlərinin artılması ilə, yəni Naxçıvan da belə deyək blokadada olan bir bölgədir. İstəyirlər ki, yəni maksimum Naxçıvanı da təzyiq altında saxlasınlar. Rusiyada öz obyektiv mövqeyini ortaya qoyandan sonra ümumiyyətlə başlarını itiriblər sanki. Yəni Rusiyanın da məsələyə düzgün müdaxiləsi, yerində müdaxiləsi önəmli idi. Bəli. Rusiyanın mövqeyi boş yerə yəni formalaşmayıb. Rusiya ilə bizim ölkə rəhbərimiz uzun illər yəni müzakirələr aparıb, onlarla bizim ticari əlaqələrimiz güclüdür. Yəni biz Rusiya ilə son illərdə münasibətlərimizi o səviyyəyə çatdırmışıq ki, faktiki olaraq 90-cı illərin olan Rusiyasını və onların qərəzli mövqeyini neytrallaşdırmışıq. Bu da bir siyasi qələbədir. Təşəkkür edirəm Fariz müəllim. Təşəkkür edirəm. Dəyərli fikirləriniz üçün minnətdaram. Çox sağ olun. Paşinyanın Qarabağ Ermənistandır ifadəsinə münasibət bildirmək istəyirəm. Bu dəqiqə heç Ermənistan Ermənistan deyil açığı. Hələlik.